Real TV İsrail-Həmas müharibəsindən son məlumatları ötürməyə davam edir. Hazırda mənim olduğum yer Aşkelon şəhəri Barnea rayonudur. Bura mütəmadi olaraq Həmas qruplaşmaları tərəfindən atəşə tutulan məkanlardan birindir. İndi birinci mən məhz olduğumuz rayonu göstərim. Bura dənizə çox yaxın məsafədə yerləşir. Demək olar ki, bax bu raket düşən evin mənzərəsi dənizə açılır. Hər tərəf şəxsi evlərdir, şəxsi mülklərdir, avtomobillər, hər şey sadəcə olaraq bax gördüyünüz kimi burada atılıb və insanlar artıq buranı tərk edib çıxıb gediblər. Çünki mütəmadi olaraq Həmas qruplaşması tərəfindən bu ərazi atəşə tutulur. Yıxılma təhlükəsi var indi bu evin, amma daxil olmağa və ümumiyyətlə burada mövcud olan vəziyyəti göstərməyə çalışacağam. Bura raket düşəndə sakinlər evdə olub, avtomobili həyətdə olub, raket düz evin həyətinə düşüb, hər yer darmadağındır. Bütün əşyalar, indi evə də girməyə çalışacağım. Hər yer darmadağın, qapının üstündə qəlpə izləri, hiss olunur ki, raket düşdüyü andan etibarən qapını da uçurdu. Ehtiyatlı. Bura evin mətbəxidir. Mətbəx də tam olaraq darmadağın vəziyyətdədir. Yəni insanlar yaşadığı yerdə, yəni evdə olduqları yerdə bu cür. Bu qapı dəmir olduğu üçün bütün evlərdə mən artıq bizim mütəmadi olaraq canlı yayımlarımızda vurğuluyuram. Hər evin sığınacağı var. Bu otaq həmin bu evin sığınacaq hesab olunduğu yerdir. Elə görünür ki, bura o qədər də zərər dəyməyib, çünki sığınacaqdır həmin bax bu otaq. Qapısı da dəmirdəndir, amma insanlar təbii olaraq raketin düşmə anını hesablaya bilməyəcəkləri üçün sığınacağa keçəcəkləri məlum deyildi və bilməyiblər. İndi ikinci mərtəbəyə də qalxmağa çalışacağım. Bizdə olan məlumata əsasən bu evdə yaşayan 3 sakin həyatını itirib. Bəli, hər şey olduğu kimi insanlar əşyalarını sadəcə olaraq, ikinci mərtəbə o qədər də zərər dəyməyib, amma insanlar burada həyatlarını itiriblər. Yəni təsəvvür edin, evində axşam vaxtı oturursan və sakit yaşadığın yerdə başına bax bu hadisə gəlir və burada baş verənlərini ehtiyatlı ol. Burada baş verənləri tam olaraq olduğu kimi ötürürük. Mütəmadi olaraq biz məlumat veririk ki, hər iki tərəfdən mülki insanlar qətlə yetirilir. Hər iki tərəfdən mülki insanlar hədəfə alınır. Bax, indi bu evi göstərməkdə məqsədim ondan ibarətdir ki, bura Aşkelonun Barnea ərazisidir. Bu ərazidə mülki insanlar yaşayır. Həmas qruplaşmasının bu ərazini hədəfə alması üçün tək bir səbəb yoxdur. Yenə də bir daha sübut olunur ki, burada mülki insanların həyatını itirməsi faktdır. Həmas terror qruplaşması 7 oktyabr tarixində hücuma keçdi və dərhal İsrail dövləti əks hücuma başladı və nəticədə Qəzza zolağında insanlar həyatlarını itirməyə başladılar. Eyni ilə də məhz İsrail tərəfdən də Aşkelon, Aşdod, Sderot ərazilərində də mütəmadi olaraq raket atəşinə məruz qalırlar və bu ərazidə də mülki insanlar həyatını itirirlər.
Bir tərəfdən müsəlmanlar həyatını itirir, yəni Qəzza zolağında müsəlmanlar həyatını itirir, hətta orada say kifayət qədər çoxdur. Çünki Qəzza zolağında evlər bir-birlərinə çox yaxındır, nöqtə atışları həyata keçirən İsrail dövləti həmin o mülki insanlara da, yəni raket atəşi nəticəsində həmin o mülki insanların da həyatını itirməsinə səbəb olur. Eyni ilə də Həmas qruplaşması atəş açdığı anda Aşdod, Aşkelon, Sderot ərazisindəki bax, evlərində mülki sakit yaşayan insanlar həyatlarını itirir. Heç bir formada, heç bir din, yəni din adı altında bunu həyata keçirirlərsə, heç bir din bunu qəbul etmir və qəbul edə bilməz. Eyni ilə də beynəlxalq hüquq bunu qəbul edə bilməz. Heç kim susmamalıdır. Hər iki tərəfdən həyatını itirən insanların ölümü danılmazdır. Bu faktdır və qəbul olunmazdır. Və biz mütəmadi olaraq Real TV vasitəsilə izləyicilərimizə çatdırırıq ki, hazırda ərazidə nələr baş verir. İsrail dövləti axşam saatlarında bir daha bəyan etdi ki, məhz biz artıq hazırlıqlara başlayırıq. Həm qurudan, həm sudan, həm də havadan biz hücuma keçəcəyik. Biz artıq bir neçə gündür ki, sərhəd ərazilərdən məlumatları ötürürük. Sərhəd ərazilərdə ciddi sayda tank, silah sursatın yığıldığını müşahidə edirik. Aşkelon ərazisinə, Qəzza zolağına yaxın bir ərazidən söhbət gedir. Bu ərazidə mütəmadi olaraq nəsə oldu. Bu ərazidə mütəmadi olaraq quru yolla hücum üçün yollar axtarır İsrail dövləti və qeyd edir ki, Həmas qruplaşmasının bir dənə də üzvü qalmayacaq. Biz onların hamısını məhv edəcəyik. Həmas qruplaşması isə əksinə deyir. Deyir ki, heç bir formada biz Qüdsü ələ keçirməyənə qədər və məscidi, bizim tarixi məscidimizi ələ keçirməyənə qədər bu müharibə dayanmayacaq. Amma bir mənalı şəkildə burada olduğumuz vaxt ərzində ona şahidlik edirik ki, bu müharibə dayanmasa, müharibə regionun məhvinə səbəb ola bilər və Həmasın hər şeyi gizlədərək, sakit, səssiz bu hücumu həyata keçirməsi. Yəni, 7 oktyabr tarixində 700 Həmas qruplaşma üzvü hücum etdi İsrailə. 700 insanın bu prosesdən xəbəri var idi və dünya mediasını, beynəlxalq platformalarını maraqlandıran sual bundan ibarətdir ki, axı İsrail dövləti həmişə deyirdi ki, onların güclü müdafiə sistemi var, güclü məhz təhlükəsizlik sistemi var. Bəs necə oldu ki, Həmas qruplaşmasının 700 üzvü bunu bildiyi halda informasiya sızmayıb. Həmas qruplaşması isə əksinə onu qeyd edir ki, biz maksimum hər şeyi ehtiyatlı həyata keçirdik və heç özümüz də inanmırdıq ki, biz bu qədər uzağa gedə bilərik bu prosesdə. İstənilən halda mütəmadi olaraq biz digər, mən bildiyimə görə bu ərazidə daha böyük bir partlayışa səbəb olan bir raket hücumuna da məruz qalıb Barnaya ərazisi. İndi çalışacağam o ərazini də çəkib göstərim. Mənim burada olduğum vaxt ərzində isə küçədə bir nəfər belə insanı görmürəm. Tamamilə insanlar bu ərazini tərk edib gediblər. Real TV olaraq hadisə yerindən son məlumatları ötürməyə davam edirik. Diqqətiniz realda olsun.